tutacaqsınız məni? Tustağam, hə? Otur. Niyə uzanırsınız? Tutun məni. Basın dama. Tutun! Milis rəisi Cabirovu tanıyırsan, verərsən ona. Amma qaçmayasan ha, bir şey çıxmaz. Yoldaş Cabirov, bu oğlanı yanında işe götür. Yaxşı faydalı adam ola bilər. Mən ona inanıram. Komünist salamıyla atam oğlanım. Deməli, məni tutmursunuz? Mən çox adamları azad eləmək istəyirəm. Kişi kimi danışmaq istəyirdin, danış.